Thank you.
sabah kamu, orang cina lupa orang kerja insan lah guru panen dah dapat dengar sahaja. I'm not afraid.
Canıma Ama oğlum bir masada var onu da yemek etireyim Kucağını verip değil baş başa Kesip dire yolumu Hepimiz kardeşim bu kavga Silahlar taşıyor Bu öfke Oh,
Gülüm dalım çiçeğim Biz sevgilim vereceğim Oh,
mükemmeli ebedi tutamadığı. Ben buraya davet ederim. Hadi sen buraya gel. Cezde olsa zararlı yok. Sen tekraren özürlük sözünü demelisin. Ona göre bu ayların hem böyük oğlu, ata evvezi, güzel insansan, değerli kardeşsen. İlə halka da bu cehirde kalan en kaymaklar kalıp burada. Bunlara da hayır duanı verin. Ve ana bazılar da gene rekse davet edin. Öz işin. Buyur söz sende. Buna da ben istifa veririm. Daha koy kalı da reksin ilasın. Buyur. Yoldaşlama da çok sağ ol. Var ol ama burada dur. Uzak gitme. Var ol, çok sağ ol. Söz verdiğine göre. Ben ana bacılarımıza, böyle güzel gelinlerimize arzu ederim ki, bak böyle günler hemşe ailenizde olsun. Güzel bak vallahi iki gündür ben burada görüyorum ki çok mehribansılık, çok güzel. Böyle Allah hakkı, bak böyle mehribansılık, böyle kömek, böyle güzellik elimizde, obamızda yoktu. Kur'an hakkı zorla buyurup çağırırsan. Ben görüyorum ki burada aile üzere mehribansılık güzel. Çok var oğlum. Siz bak Allah hakkı diyelim ki ne? Yani siz kimi güzel insanlar dünyanın hiç arasında yoktu. Kardabanı rayonu, Karayazı'nın kendinde. Bak sizler kimi güzel kadınlar hiç, dünyanın hiç arasında yoktu. Var oğlum. Ellerinize sağlık. Hemşe böyle sık her işlerde kulluk edin. Çok sağ olun. Öyle de burada oturan kardeşlerimize hamsına, hamsı bak böyük, çiçik kimlerim burada iştirak ederdi bütünlüğüne. İrkutsk'da yaşayan benim elim obam. Var olun, sağ olun. Sizlerin hamsına razıyam. Ele razıyam, öyle mi? Bayağı dediğim için. Valla ben görme, elinizde görmediğimi burada görüyorum. Çok var olun. Kat kat artık hareket edilsiniz. Güzel çok şey hareket edilsiniz. Çok sağ olun. Var olun. Hemşe her işlerde olun. Hemşe güzel günde olun. Çadığınızı hamsı senin orada iştirik. Kur'an'a and olsun. Ben bak bundan da onu demek isterim ki ben
Bax bu zəhməti, bax bu gözəl məclisi idarə edən, gözəl məclisi, gözəl idarə edən oğlanın sağına çıxmaq istəyirəm. Oruz Zəlimxan oğlunun sağına çıxmaq istəyirəm. Demi, belə can sağ arzu edirəm ona. Ondan, mən heç Faik müəllimi ondan ayrılmıram. Faik müəllim, Faik müəllim, sizi də ayrılmıram. Sizin sədənizi biz elimizdə, obamızda, elinizdə, obamızda işləyirik. Bəli, yox, bəli, Oruz Zəlimxan oğlu, sizi ondan ayrılmıram. Sizin də sədəniz gəlir, siz də iştirak edirsiniz. Sizə can sağlı, sizə mən onu demək istəyirəm ki, nə? Həməşə, eldə, obada, üzr istəyirəm, eldə, obada da olsanız da, cübbəli. Bax, bu, bura da elə obada, onu demək istəyirəm. Yaxşı sədəniz gəlsin, deyirəm, sizə eşq olsun, deyirəm. Oruz qardaş, mən onu uşaqlıqdan tanıyıram, özünlə də söhbət eləmişəm. Allah haqqı, gözəl insan, sən də ki, bizim müəllim gözəl insan, çox var olun. Həməşə, bax, belə yaxşı sədələriniz gəlsin. Sağ olun, eşq olsun, deyirəm. Bundan da Oruza da, bax, növbə Oruzun oynamağındadır. Sağ ol. Oruz sağ ol, dərdir. Mən düzdür, toylarda oluruq. Allaha şükür, eldə, obada da oluruq. Rəsiyyənin hər yerində də oluruq. Maşallah olsun, Rəsiyyənin o torpağı yoxdur ki, mənim əyəm dəyməz. Yəni, bu bir İrkutsk deyək, mənim o komedi, nəli, mənusa, vələd, qafqaz, qıslavə, oraların hamısı heçirət, padmaz, qazlı, hamısında da olmuşam. Yəni, bugünkü günü, bugünkü günü, bu gözəl günü, mən ki gəldim bu İrkutsk şəhərində gördüm, bizim o cavanlar, elimizin, obamızın gözəl insanlarına, hamısına minnətlərim, hamısına çox sağ ol deyirəm. Burada o boyda mehribanlıq var ki, Quran haqqı. Hamısı sizlə nələ qədərdir, Faik müəllimlə nələ qədərdir, gözəl aqsaqqallarla nələ qədərdir. Yəni, siz bunu qoruyursunuz burada. Gör, bu nə deməkdir? Siz bunu qoruyub saxlayırsınız. Valla, belə şey mən kətdə də yoxdur. Mən açığı deyirəm, bu kətdə də yoxdur. Sağ olun, var olun. Allah canınızı sağ eləsin. İrkutski şəhərində qoy birənsi gözəl xeyir işlər çox olsun. Sizi kimi insanlar da qoy başda olsun. Mən şəxsən öz minnətlarımı bildirirəm. Sana çox sağ ol deyirəm. Faik müəllim sağ ol, çox sağ ol qardaş. Allah canını sağ eləsin. Elimizin, obamızın gözəl insanları, dəyərli insanları. Gör, burada nə gözəl ki, bugünkü günü hamı üçün xoşdur. Sizin o gözəl sözləriniz, sizin o, mən valla, gənə deyirəm, mən öz minnətlarımı deyirəm. Çox sağ ol. Mən nə tədim, o boyda bir gün razıyam ki, sizin o belə gözəl çıxışlarınızla, nə eləyim mən, nə deməklə. Valla, çox yerlərdə belə şeylər yoxdur. Anca bu bizdə var, bu qara yazıda var. Qoy qara yazımız, belə başı uca olsun. Sizi kimi olanlar, bizi kimi olanlar qara yazımızı yaşatmalıyıq. Qara yazımıza qoy, çox var, borçalımız da var, filamız, amma qara yazı, qara yazıdır. O deyir, mərfət, hörmət görmək istəyən, qoy qara yazıya gəlsin. Ay, sağ ol, nazarı çox sağ ol. Bax, bunu da, yəni, hamısı bizimdir. Hamısı bizimdir. Sağ ol, var ol, çox sağ ol. Allah canını sağ eləsin, minnətlərim. Buyur. Sağ ol, Orucam. Allah canına sağlıq versin. Neçə ki, sən bu nazarı çox sağlığın xeyir işində iştirak edirsən, Allah sənin canına dəyməsin. Yaxşı günlərdə, gözəl günlərdə sənin istəyənlərlə, sənin gözəl günlərini kimlər istəyir, o insanların canı sağ olsun. Sağ olun, Aybrat, sağ olun. Çox minnətdarım, Allah canınızı sağ eləsin. Mən də istəyirəm ki, qardaşıma minnətdarım bildirim, bugünkü günü. Doğrudan da Oruz Zəlimxan oğlu bugünkü günü çox diqqətlə söhbət elədi. Çox, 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 çox qardaşım. O gün olsun, Zəlimxan Oruz oğlunun toyunda bu cəmat sən cavabını qaytarsın, Aybrat. Sağ ol. Allah o günü sənə qismət eləsin, bu cəmaata qismət eləsin, bu elə obyekt qismət eləsin. Qara yazıdır, borçalıdır, nazarıdır, köçalıdır. Ay, brad, həməşə başımız olsun, heç vaxt mən arzu eləmirəm ki, bu Subhan Allahım səni ailəyən qarşında utandırsın, qardaşım. Həməşə başımız olsun, utanma heç vaxt. Utanma. Əmin baş haqqı, atamın anam haqqı. Mən Oruz Zəlimxan oğlunun fəxr eləyirəm. Mənim üçün bu yaşayışda konkurensiya yoxdur. Faik müəllim istəsə bir həftə söhbət eləyər. Sabahdan qalxar, axşama kimi, axşamdan sabaha kimi.
Ancaq oruç Zəlimxan oğlu doğrudan da oruçdu. Özü də oruc adı da gözəl bir addır, gözəl bir xoşbəxtlikdir. Mənim yeganə bir arzum var ki, o gün olsun ki, sənin oğlun toyunda mən səni təbrik edirəm. Buyur qardaşım. Söz sənin. Bye.
Ayşandı Ona canımız kurbandı Türkiye Azerbaycan Bir yürekli bir candı Ay Karabağ Azerbaycandı Ona canımız kurbandı Türkiye Azerbaycan Bir yürekli bir candı Bir kurucandı, o da kurbandı bu torpağımıza Bizim de dağlık Qarabağ, yormasınlar özleri Ey Qarabağ Azərbaycandı Ona canımız kurbandı, basit Türkiyə Azərbaycan Bir yürəkli bir candı Qarabağ Azərbaycandı Ona canımız kurbandı Türkü dolu eğilmez Azerbaycan
daha gidelim. Gel nasıl gel kardeşim, yine Allah yumruğum ola. Sinesi darlanmasın, bölünmesin bu torba. Gel nasıl gel kardeşim, yine Allah yumruğum ola. Sinesi darlanmasın, bölünmesin bu torba. Yaşa, yaşa, yaşa Azerbaycan. Yaşa, yaşa, yaşa benim halkım. Yaşa, yaşa, yaşa Azerbaycan. Yaşa, yaşa, yaşa Azerbaycan. Çok sağ olun. Mübarek olsun bir daha. İnşallah Balaca Bey'imizin büyük toyundan.